Azerbaycan Festivalı 2022 öz işini devam ettirir ve bugün festivalın ilk günüdür. Bu festival dekabrın 9'una kadar devam edecek ve burada müxtəlif stendler nümayiş olunur. Elə ben de hazırda Sumqayıt stendinin yanındayım. Salam uşaqlar, hoş gördük sizi. Zahmet olmasa öz stendiniz bari de bize məlumat verirdiniz. Biz Sumqayıt şəhəri 23 nömrəli tam orta məktəbin 4 sinif şəhəri sinifi olarak bir şəhərlik qurmuşuq. Bu şəhəri qurmağımızda əsas məqsəd odur ki, əlillərimizin həyatını asanlaşdırmaq. Və biz də beynimizdə fikirləşdik, bir mərkəzi küçənin olmasını düşündük. Biz indi bunları sizə logolarla təsvir edəcəyik. Burada mərkəzimizdə, mərkəzi küçəmizin yanında 23 nömrəli məktəbin şəhidin adına, Rüzal Allah Verdiyevin adına bir abidə var. Onun yanında isə bir park var. Bu parkda əlillər, insanlar vaxtlarını səmərə keçirə bilərlər. Bizim beynimizdə planlaşdırılmış şəhəri biz sizə legolarla təsvir etmişik. Bizim burada bir xəstəxanamız var. Xəstəxananın fərqi başqa xəstəxanalardan fərqi odur ki, bizim xəstəxanamız bir mərtəbəlidir və əlillər gəlib bu arabaları ilə xəstəxanada rahat dolaşa bilərlər. Burada biz idman sağlamlıq mərkəzi fikirləşmişik. Onlar gəlib bu idman reabilitasiya mərkəzində idman və idman işlərini burada görə bilərlər. Biz burada baxsan düşmüş. Onlar övladlarını buraya gətirə bilərlər və kitabxana da düşmüşük. Onlar kitab oxuyaraq vaxtlarını səmərəli keçirə bilərlər. Biz burada polis məntəqəsi də düşünmüşük. Polis ait işlərini burada həll edə bilərlər. Çox sağ olun uşaqlar, təşəkkür edirəm. Sizə uğurlar diləyirəm. Bəli, İstim Azərbaycan Festivalı 2022 öz işini davam etdirir və bu festival dekabrın 9-una qədər də davam edəcək. Festival çərçivəsində 350 komandadan 1312 nəfər iştirak edir. Eyni zamanda burada əcnəbi ölkələrin vətəndaşları da var. Bəli, mənim çatdıracaqlarım hələlik bu qədər. Siz də kanalı dəyişməyin, gözünüz realda olsun.